Rəhmətli Əbülfəz Elçivəyə, İngiltərəli jurnalist, sual verir və deyir ki, axı nəyə görə Türk millətinin simvolu belə bir yırtıcı heyvan bozqurtdur? Əbülfəz Elçivəy isə deyir, çünki İngiltərənin simvolu şirdir. Şir heyvanların şahı sayılır, elə deyilmi? Ancaq şir 3 kilogram ət məhsuluna görə sirkdə yanan halqaların içindən sağa-sola tullanır. Bozqurt dediyiniz yırtıcı vəhşi isə heç zaman təlimə gəlməz. O öz azadlığını və qürurunu heç zaman dəyişməz. Onu zəncirləsən belə, qəfəsə atsan belə, ya kədərdən ölə, ya da ki qəfəsli zənciri gəmirər gedər. Onu məhv etmək, öldürmək olar. Amma tabə etmək, cındırmaq olmaz. Məhz buna görə də Türk milləti Bozqurdu özünə totem mübarizə simvolu seçdi.